Salamlar, vaxtınız xeyir olsun değerli izleyicilerimiz. Bugün size yeni bir güzel çotaqlı mənzil çəkib təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Mənzilimizdə bəzi əşyalar qalacaq. Kredit şərti ilə satılır. Koridorun baş tərəfində yerləşir qonaq otağı. Bir güzel qonaq otağı var. Mənzildə qalacaq əşyalar pirxoj mebel, yataq dəsti, mətbəx mebeli, kombi qalacaq. Lüsturlar götürüləcək, qonaq otağında gördüyünüz əşyalar çıxacaq. Çox güzel və səliqəli mənzildir. 60 kvadratlı sahəsi. Burada yerləşir mətbəx. Belə bir gözəl mətbəxi var. Mətbəxdən eyvana çıxışdır. Mənzil yerləşir Kristal Abşeron 1 yaşayış kompleksində Kristal köhnə bazarla üzbəüz. Sənəd qopçadır, qaz su işıq daimidir. Mənzil 8 mərtəbəli binanın 8-ci mərtəbəsində yerləşir və üstündə mansar var. Şərtlər 31 min ilkin ödənişdir. Aylıq ödəniş 450 manatdır, 18 il müddəti qalıb, 10 il ödəsəniz 600 manatdan. Çox yaxşı kredit şərtlədir. İnterneti var, gördüyünüz bu pirxoj mebeldə qalır. Burada yerləşir samzeli. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olun, videolarımızı beğenməyi unutmayın. Bizi Instagram, Facebook, TikTok səhifəsindən də izləyə bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz. Sağ olun, salamat qalın.